Qazaxıstanın birinci prezidenti Nursultan Nazarbayev xalqa müraciətlə çıxış edib. Yeni Avazkom xəbər verir ki, o müraciətində paytaxt Nursultanda olduğunu deyib. Mən pensiyaçıyam, Qazaxıstanın paytaxtında layiqli istirahət edirəm və heç bir yerə getməmişəm, deyə Nazarbayev bildirib. O qeyd edib ki, Qazaxıstan ərazisində heç bir münaqişə və ya qarşıdurma yoxdur. Bu mövzuda şayələr tamamilə əsassızdır. Həmin müraciəti təqdim edirik.